Eramızın 5-ci əsrinin sonu, 6-cı əsrin əvvəllərində Xəzər dənizindən Babadağa qədər uzanan bir sədd inşasına başlanıldı. Qala əslində dağ üstündə yox, qaya üstündə tikilib. Qaya üstündə tikilməsi də onun həm müdafiə baxımından möhkəmliyinə, həm də fiziki baxımdan durumuna təsir edir və onun uzun ömürlüyünü təmin edir. Azərbaycanın şimal-şərq bölgəsi qədim dövrlərdən başlayaraq cənubla şimal arasında körpü rolunu oynamışdı. İlk sivilizasiyalardan başlayaraq cənubun mədəni nailiyyətləri məhz bu körpü vasitəsilə şimala ötürülmüşdü. Eramızdan əvvəl 1-ci minillikdən başlayaraq bu region xalqların miqrasiyasında daha fəal rol oynamağa başlayır. İskitlərin, kimmerlərin hərəkətini yada salaq. İlk orta əsrlərdə bu region hərbi siyasi hadisələrin mərkəzinə çevrilmiş olur. Xalqların böyük köçü Hunların hərəkətə gəlməsi ilə başlayır. Monqolistan ərazisindən Hunlar Ural boyuna, daha sonra Şərqi Avropanın geniş ərazilərinə, eləcə də Şimali Qafqaza gəlməsi bu regionda hadisələrin daha coşqun hal almasına səbəb olur. Dördüncü əsrdən bu hadisələr daha fəallığı ilə diqqəti cəlb edir və Şimali Qafqazda Hunların hegemonluğu bərqərar olur. Böyük İpək yola nəzarət uğrunda mübarizə iki fövqal dövlətin Səsani və Bizans imperiyasının arasında tez-tez hərbi toqquşmalara, müharibələrə gətirib çıxarıldı. Lakin bir məsələdə iki rəqib dövlət barışa gələ bilirdilər. Bu da məhz
Xəzər boyu dəhlizi qapamaq, müdafiə etmək məqsədi ilə istehkamların qurulması məsələsi üzrə. Azərbaycanın hərbi memarlığında dağ qalaları özəl bir qrup təşkil edir. Bu qalalar ölkənin müdafiəsində, özəlliklə karvan yollarının qorunmasında çox önəmli rol oynayırdı. Azərbaycanda bu qalaların həm tarixi baxımdan, həm memarlıq baxımdan çox dəyərli abidələrdir. Onların bir çoxu tarixi qaynaqlardan adları bəllidir. İsmayıllıda Cavanşir və Qız qalaları, Şəkidə Gələrsən Görərsən qalası, Naxçıvanda Əlincə qalası, Güney Azərbaycanda Bəz qalası, Azərbaycanın indi nisbətən yaxşı durumda olan qalalarıdır. Şabran rayonundakı Çıraq qala həm yerləşmə xarakterinə görə, həm də özünün memarlıq üslubuna görə çox qeyri-adi bir abidədir. Paxomovun irəli sürdüyü konsert. Müdafiə tikililərinin əsasını qalın divarlar, iri bürclər, uca qüllələr təşkil etdiyindən onun tikintisinə böyük həcmdə tikinti materialı işlədilirdi. Hesablamalara görə Dərbət səddinin tikintisində 2 milyon kub metr həcmində bölgüdə daş işlədilir. Gilgilçay səddində isə 1,5 milyon kub metr həcmində daş işlədilib. Çıraqqala Gilgilçay səddinin ən önəmli dayaq məntəqələrindən, iç qalalardan biri olduğundan, bunun da tikintisində təbii ki, çoxlu tikinti materialı işlədilib və bunların əsasını daş təşkil edib. Sədd Xəzər dənizindən başlayıb Baba dağa qədər mərhələlərlə davam edir. Bəzi tədqiqatçılar hətta ehtimal edirlər ki, bu sədd Babadağda bitməmiş və Qaradənizə qədər uzanmışdı. Bu ehtimaldır. Amma səddin 50-60 kilometr məsafədə, yəni Babadağa qədər olması şübhə oyatmır. Çünki tədqiqatlar nəticəsində həmin səddin qalıqları bugünəcən qalmaqdadır. Səddin Narınqalası isə
çıraq qaladı. Dağ qalalarının əsas tikinti materialı yaxınlıqdakı çay yataqlarından, dərələrdən yığılan və təbii daşlar təşkil edir. Bu daşlar yonulmadan çox yüngül işlənməklə hörgüdə işlədilir və çox səliqəli hörgü aparırlar. Çıraqqala qalasının da əsasını həmin bu daşlar təşkil edir. Bu daşlar yəqin ki, Çıraqqala yaxınlığındakı yerlərdən yığılıb gətirilmiş daşlardır. Bu daşlar fiziki möhkəmliyinə görə də yaxşı material hesab olunur. Onlar yüz illər boyunca fiziki təsirlərə, zəlzələlərə dözümlü olur. Bu səhət beş barmaq Dərbənd səhətləri ilə bərabər Qafqazın ən möhtəşəm müdafiə tiklisi hesab olunur. Bu tikliləri Çin səhəti ilə Romalıların Reyn Dunayda uzatdıqları istehkamlarla, İmperator Adrianın Britaniyada yüksətdiyi sədlə müqayisə etmək olar. Bu sədd, eləcə də Dərbənd səddi hərb memarlığının unikal bir abidəsi olaraq həmin sırada dayanan abidələrdəndir. Tarixi qaynaqlardan da bilinir. Ərəblər 7-ci yüzyılda Azərbaycanı işğal edəndə məzbanı İsfəndiyar onlara xəbərdarlıq eləmişdi ki, dağlarda çoxlu qalalar var. Azərbaycanı fəth edəmək çətin olacaq oradan xalq. Mübarizə aparıcı və doğrudan da belə oldu. Çıraqqala strateji əhəmiyyətli elə bir yüksəklikdə inşa olunub ki, həm cənub istiqamətdə, həm də şimal istiqamətdə ərazini nəzarət altında saxlamaq olurdu. Qalaların tikintilərinin dayanıqlığında həm də önəmli rol oynayan bir onların məhluludur. Məhlul əhəng məhluludur. Əhəng məhlulu öz tərkibinə görə daşa yaxındır və onun yapışdırıcılıq qabiliyyəti çox yüksəkdir. Daşların arasına, kərpiç sıralarının arasına qoyulmaqla daşlaşır. Demək olar ki, daş kimi möhkəm olur. Onların möhkəmliyini bir çox təbii hadisələrdə də görmüşlər. Məsələn, keçən yüzyılın ortalarında Şamaxı zəlzələsində divar bütöv şəkildə dağılmışdır. O zaman Rus mütəxəssislərindən bir çox heyrətlə gənc məhlulunun yapışdırıcı qabiliyyətinə görə, uzun ömürlüyünə görə qeyd eləmişdi ki, bu məhlul doğrudan da qeyri-adi tikinti materialıdır. Bütün yarım dairəvi bürclər, divarlar, çıraqqalada hamısı həmin daşdan və əhəng məhlulu ilə tikilib. Bütün qalanın memarlığı da Şirvanın daş memarlığına əsaslanır. Qala Alban əhalisi tərəfindən inşa olunmuşdu. Hətta yazılı qaynaqlarda Alban tarixçisinin məlumatı var. Sasani şahənşahları sədlərin tikilməsi ilə Albaniya əhalisinin qüvvəsindən istifadə etmişdi. Yerli memarlar, mühəndislər, bənnalar bu inşaat işlərində fəal iştirak etmişdilər. Başqa Azərbaycan dağ qalalarından fərqləndirən bir önəmli cəhət də burada kərpic materialının işlədilməsidir. Azərbaycan çox az qalalarında kərpic materialının arasıdır. Yəni, çünki kərpic hazırlanmağı çətindir, uzaqdan gətirilir onun tikinti materialı. Çıraqqalada əsas etibarilə kərpic materialı onun əsas qülləsində, yəni bürclərdə işlədilmir, əsas baş qülləsində işlədilib. Bunların formatı
Bir tərəfi 31-34 sm-dir, qalınlığı 7-8 sm olan kvadrat biçimli kərpiçlər. Bunlar İslamdan öncəki dövrə düşür. Kərpiclər də əsasən daha çox bədii effekt yaratmaq, eyni zamanda həmin qaba daşlardan hörgü sıralarını biraz nizamlamaq məsələsində yardımçı rolunu oynayırdı. Bu bişmiş kərpiclər üfqi sıraları kərpicin hörgüləsinə, dikinə və üzünə qoyulmaqla üfqi kəmərlər şəklində bütövlükdə həcm bölünür. Bu fən sonralar Şirvan memarlığından başqa yerlərdə də işlərdi. 12-ci yüzyılda Bakıdakı Qız Qalasında, 15-ci yüzyılda Şirvanşahlar Sarayında işlədilir. Bütövlükdə kərpic və daş materiallarının yanaşı işlədilməsi prinsipinin bölgədə, regionda çox qədim ənənələri var. Məsələn, Bizans memarlığında var, İranın müəyyən bölgələrində, xüsusilə Cənubi Azərbaycanın müəyyən bölgələrində var və onun ən yaxşı örnəklərindən də biri Çıraqqala qülləsində rast gəlirik. Çıraqqalanın başqa dağ qalalarından da fərqli orasındadır ki, dağ qalaları bütövlükdə iki hissəli olur. İç qala və bütövlükdə qalanın ümumi sahəsi. Və iç qalada çox zaman ayrıca güllə bir ucaldılırdı. Amma qala üçün seçilən Çıraqqaya dağının şimal-şərq tərəfi tamamilə uçurum olduğundan orada divar ucaltmağa, bir ucaltmağa ehtiyac olmayıb. Qalan yerlərdə isə memarlar və inşaatçılar yerin reliefinə uyğun olaraq əyri sınıq xətlərlə divarlar hörmüş, onları bürclərlə möhkəmləndirmişlər. Bu dağın yuxarısı qayalıqdır və o qayanın ən yüksək zirvəsində ən uca bürcü, ən uca qülləni uzatmışlar. Tədqiqatçıların fikrincə daha dəqiq desək, Çıraqqalada daim 10-15 nəfər keşik çəkmiş. Təhlükə gözlənildiyi halda tüstü və ya ot siqnalı ilə beş parmaq və dərbən keşikçilərinə məlumat ötürülürdü. Memarlar Çıraqqalada təbiətlə insan əlinin yaratdıqlarının tam harmoniyasını yarada bilirlər. Qalanın əsas həcmləri, divarlar, bürclər, güllə öz fakturasına və rənginə görə qayadan az seçilən, az fərqlənən daşdan tikilir. Bu həcmlər elə bir ki, təbiətin davamı kimi görünür. Həm də bu həcmlər necə ki, dağın silüeti yuxarıya doğru incələşir, eləcə də qala üçün seçilən memarlıq kompozisiyası da həmin o dağın silüetini sanki daha möhtəşəm şəkildə təkrar edir. Çıraqqaya dağının dinamikliyi və rəngarəngliyi onun memarlıq kompozisiyasında da çox dolğun əks olunur. Bütövlükdə Çıraqqala Azərbaycanın orta əsr hərbi memarlığının şah əsərlərindən biridir. Çıraqqala səddi ətrafında hərbi düşərgənin də olması bu abidənin nə qədər əhəmiyyətli olmasına bir daha sübutdur. Bu, Qafqazda yeganə hərbi düşərgədir ki, burada daim hərbi hissə yerləşmiş və təhlükə yarandığı anda bu hərbçilərdən istifadə olunmuşdur. Ola bilsin ki, Çıraqqalanın tikintisində həm də az miqdarda yəqin ki, güllənin mərtəbələri arası döşəmələrində yaxud da onun ərazisindəki yaşayış evlərinin damlarında taxta materialı, ağac materialı da işlədilir. Çıraqqala ətrafında üzə çıxarılan yaşayış yerləri, şəhərgahlar əlbəttə ki, eyni zamanda hərbi zərurətdən irəli gəlirdi və Qilqilçay səddinin tikilməsi ilə də bağlı idi.
O ki qaldı düşərgəyə, Girgilçay səddi boyunca düzən ərazidən dağətəyi ərazidə, keçiddə yerləşir. 305 metr uzunluğu, 80 metr eni olan bu düşərgə iki terrasdan. Hərbçilərin yerləşdiyi kazarmalar, digər xidməti otaqlar ola bilərdi. Eyni zamanda uzun müddətli mühasirələr zamanı istifadə olunmaq üçün su ehtiyatı üçün ovdan tikilmişdi. Ovdanın uzunluğu 5 metr, 4 metr enində, dərinliyi 3 metr hesab olunur. Çıraq qala bir mərd qala olaraq 18-ci əsrə qədər öz funksiyasını yerinə yetirir. Yəni, odlu silah artıq geniş yayıldıqdan sonra belə bir qalanın istifadəsinə ehtiyac qalmır. Dahi memar Əcəmi Naxçıvanı Məmnə Xatun türbəsinin baş kitabəsində öz yaradıcılıq amacını iki misralıq şeirdə həkk etdirib. Biz gedirik, ancaq qalır rüzgar, biz ölürük, əsər qalır yadigar. Çıraq qala bu yaradıcılıq amacı ilə yaşayıb yaratmış Şirvanlı memarların bir yadigarıdır. Müstəqillik hər bir xalqın yaradıcılıq potensialını daha parlaq, daha güclü şəkildə üzə çıxmasına imkan yaradır. Bunu Azərbaycanda memarlığın inkişafında, eləcə də memarlıq irsinə münasibətdə aydın görmək olur. Respublika Prezidenti Cənab İlham Əliyevin Çıraqqala abidəsi ilə bağlı verdiyi sərəncam abidələrə dövlət qayğısının son təzahürüdür. İnanırıq ki, bu sərəncamın qarşıya qoyduğu tələblər Respublika mütəxəssisləri tərəfindən gərəyincə yerinə yetiriləcək və Şirvan memarlığının bu nadir yadigarı gələcək nəsillərə daha dayanıqlı və daha baxımlı şəkildə çatdırılacaq.